bir əməl əgər görülürsə, məsəl üçün elm yayılırsa, yaxud sədəqə verilirsə və s. salih əməllər görülürsə, o əməli necə ixlasını saxlamaq olar? Yəni, necə özünü riya, ucubdan, təkəbbürdən qorumaq olar? Allahın ixlaslı qullarının olmaq üçün nə nəsihət edərsiniz bizə? Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil aləmin. Və salatu və salamu alə nəbiyyina Muhammed və alə alihi və ashabihi və mən təbiəhum bi ihsanin ilə yevmiddin. Əmə bəd. İxlaslı olmaq əməllərin qəbulu üçün şərtdir. Bunu hər bir müsəlman bilməlidir. Əgər bir müsəlman etdiyi əməllərdən namazdır, orucdur, zəkatdır və s. kimi İslami əmrlərdə İstəyirsə ki, əməli batil olmasın, gərək ixlası qoruya. Necə qorumalıdır? Bunun yolları var. Birincisi, hər hansı bir salih əməl etdikdə onu unut getsin. Onu xatırlamayın. Çünki sən onu xatırladıqca sənə ucub gələcək, özünü bəyənəcəksən və başqaları ilə özünü müqayisə etməyə başlayacaqsın. Bu ikincidir. Deməli, birinci, etdiyin salih əməli tərk unutkinə, yadva salma və onları xatırlamamağa çalış. İkincisi, nə idi? İkinci sual deyil, ikinci sualı demirəm. Deməli, ikincisi, özünü bəyənmək yoxdur. Yəni, özünü başqaları ilə müqayisə etmə, bu əməlləri etməyən adamlar. Məsələ, tutaq ki, sən zəkatı hər il verirsən. Tutaq ki, sən cəmaat namazını məsciddə qılırsan. İxlaslı olmaq üçün riya gəlməsin deyə, zəkat verməyənlərə, cəmaat namazını qılmayanlara baxma. Çünki özündən aşağı səviyyədə olanlar, İslami tətbiq baxımından, onlara baxman sənə ucub gətirə bilər, özünü bəyəndirməyə gətirib çıxarda bilər və bəzən əməlinlə fəxr edib və bunu batil etməyinə gətirib sənə çıxarda bilər. Ona görə ikinci yol nə idi? İkinci yol özümü səndən aşağıda olanlarla, sən etdiyini etməyənlərlə müqayisə etmə. Üçüncüsü, Allah Taalanın şəriətdə ixlaslı qullarını ancaq onları mükafatlandıracağını heç vaxt unutmayın. Allah Taala Qur'an-ı Kerimdə buyurur, kim bir savabına gələrsə, Ahirət günü, kim bir savabla gələrsə, Allah ona 10 mislini verəcək. Və kim bir günahla gələrsə, Allah onu ancaq o günahının cəzasını verəcək. Kim bir günahla gələrsə, Allah ancaq o günah miqdarında onu cəzalandıracaq. Allah Taala demir ki, kim salih əməl edərsə, insan ola bilsin, bu dünyada çoxlu salih əməllər edər. Amma riyakarlıqla iptal eləyə, poza. Ona görə Allah Taalanın qarşısında ibrət orada deyil ki, əməli edəsən bu dünyada. İbrət oradadır ki, əməli qoruyub saxlayasan ki, ahirətə apara biləsən bu əməli. Ona görə şərəi naslara bax, ixlası xatırladan, üçüncü budur ki, ixlası xatırladan kitab və sünnədə olan dəlillərə bax ki, tez-tez xatırlayasan. Dördüncü vəsilə, hər əməldən qabaq nəfsini hesaba çək. Əməl əsnasında Nəfsini hesaba çək. Əməldən sonra nəfsini hesaba çək. Beşinci vəsilə odur ki, əməlləri ilə öyünən, öz əməllərini tez-tez gündəmə gətirib, özündən danışan və riya etməyə həris olan və yaxud da hiss etmədən əməllərini ortaya qoyan insanlardan uzaq dur günə. Kişi dostunun dinində olar. Necə ki, Buxarədə hədis gəlir. Kişi dostunun dinində olar. Sən ona görə bugün o insanların yanında oturanda biri gecə namazından danışır ki, belə oldu, biri nə bilim, bəzən ola bilsin ki, hiss eləmir o danışan adam. Hər halda öz əməllərindən, özündən razı qalan, öz əməlləri ilə öyünən insanlardan uzaq ol. Çünki birinci dəfə etiraz edəcəksən, ikinci dəfə susacaqsan, üçüncü dəfə, dördüncü dəfə və bir gün sən də bunu xasiyyət halına salıb danışacaqsan. Ən Sonuncu demək istədiyim yollardan biri də budur ki, əməlləri qorumağın yollarından, ixlası qorumağın yollarından və riyadan uzaq durmağın yollarından
müsəlmanın Allahın verdiyi neməti etiraf etməsi. Sən bir əmələ müvaffaq olmuşsansa, bunu Allaha qaytar. Ki, səni bu əmələ müvaffaq eləyən Allahdır. Özün elminə, imanına, zəhmətinə qaytarma yenə. Ki, sən bunu öz elminə görə, imanına görə müvaffaq olmuşsan bu əməli etməyə. Belə olduğu zaman riya gəlir. Ona görə hər hansı bir xeyrə müvaffaq oldunsa, səni buna kim müvaffaq eləyib onu xatırla. Bu sənə yardım edəcək ki, əməllərini qoruyasan və ucubdan və riyadan uzaq olasan. Allah hamımızı ixlaslı qullarına eləsin. Amin.